Salam, hörmətli qonaq izləyicilərimiz, bilmən məs, masadır məsəbəsində, masadır rəsminə deyirik də, masadır rəsmi mərkəzində. Şok marketin, Araz marketin yanında, Əlia və Teğəri yanında, Bravo marketin yanında, qəsəbə binasının yanında deyirlər ki, yoldan 150 metr məsafədə yerləşən şəxsi tikili ki, 2 sot torpaq sahəsinin üzərində inşa olunmuş 4 otaqlı evimizi mən sizə tanış edirəm. Gördüyünüz rəssanın həyətinə, 2 dənə maşın daxil olub, bir sağa, bir sola. Rəsən maşın daxil olur. Burda evimizin kombisidir, işlək vəziyyətdədir, burada. Yəni də mən sizə görsəm fitimidqasıdır. Stabilizatordur, bunlar hamısı işlək vəziyyətdədir. İstifoldur, kombi sistemi gördünüz bax burdan belə çəkilib. Həyat ilə mən bir damaqla tanış edim. Fasadı tarçovqadır, hasarı da hamısı evin üstü tarçovqadır. Yoldan bir də xatırladım, 150 metr məsafədədir. Bir də evimizin fasad görünüşünü görsəm bax belə bir gözəl bir fasad görünüşü var axşam səhərni burda da suçu suq qoyulub və açına istirat edib edə bilərsiz. Furda da bax görsədiniz ki, ağaz gün əkimi üçün əlavə olaraq torpaqsa saxlanılıb burda. Özə torpaq da xatırladım ki, çox güclü torpaqdır. Nə əksür bitir, onu xatırladım bizə. Burda da əlavə olaraq gördüyünüz moypa qoyulub burda. Yəni əliyyə məhsulu moypa da var burda. Bu suçlanğından əlavə çəkə bilərsiniz. Burda əliyyə məhsulu da əlavə moypa konsisi olsun. Pemizin sağ tərəfində də hara məsafə saxlanılıb? 1 metrdən çoxdur belə bir ara məsafə saxlanılıb, gördüyünüz kimi. Yəni burada da pladovkasa edə bilərsiniz və ya da ya mətbəxi düzəldə bilərsiniz, alıcının öz istəyinə asılıdır. Bütün yoluğun suyu ümumiyyətlə hamsı kanalizasiyaya qoşulub, havalanma sistemləri üçün qoyulub, o, evin altında gördüyüm havalanma sistemləri üçün qoyulub, hər otağın altında havalanma sistemi mövcuddur. İndi isə evimizin içində məsəl tanıdış edəcəm. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evləri birinci növbədə siz tanışa biləsiniz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Gördüyünüz bax qoşluqda bax belə bir gözəl bir keyf, böyük ağaclar burada mövcuddur. Evimiz 5-6 daş kürsüdədir. Hərfi ağla daşla döşənilib, plеkanların məcəlləri ağla daşla döşənilib. İndi isə evimizə daxil oluq. İndi isə evimizə daxil oluq. Xatırlad evimiz yaşayışlı evdir. Gördüyünüz bax belə bir geniş bir kadr. Sən var burada, burada komod qoyulub burada. Həq qabla asmağa qoymaq üçün burada rəflər qoyulub. Burada da yenə də paltar asmaq üçün yenə də şkaf yodra bəlsiz. Optik interneti, zəman oqı, hamısı da monofonu çəkilib hazır vəziyyətdədir. Bax, belə bir evimizin giriş səsi onu deyəsə də mən sabah belə bir xeyalvar hissəsidir. Solda sanitar boşadır, sağda isə sanuzerdir. Birinci növbədə mən sizə sanitar boşunu təqdim edim. Evimiz 4 dövrəmini qoşa daşdan, manar kəmərlə tikilib, onu da patladım sizə. Burada isə evimizin sanuzidir, bu işıqları yandırım. Buradadır evimizin sanita sanuzeridir və xatırladım ki, sanita otaqda sanuzer üstü polla tərs olunub, koridorda üstü polla tərs olunub. İndi isə evimizin otaqlarına mən sizi tanış edəcəm. Burada isə elektrik ayırıcılar burada gördüyünüz kimi hər otağa addelinə bax görsədinizsə, addel gedir. Solda qonaq otağıdır, bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı sağda isə Əmimizin mətbəxlidir. 1-ci növbədə mən sizə evimizin qonaq otağını tanıtdım. Bax, belə bir geniş bir qonaq otağıdır. Alacağınız öz zövqinə görə, yəni mebellər də qala bilər, əlavə əşyalar da qala bilər. Yəni əlavə dəy qiymətləndirdikdən sonra kondisioner də işlək vəziyyətdədir. Spotlar hamısı bax gördüyünüz kimi bax belə bir gözəl bir evimizin qonaq otağıdır. Pəncərə düşməyən tərəflərdə hamısı poşa daşla işlənilib. Və burada isə gördüyünüz kimi qapılar da maşın kraskasına təsir olmuş qapılardır ə belə bir gözəl bir oyamızın otağıdır. Və burada sağda mətbəxdir. Yəni yataq otağı, yataq otağı, əlavə o binadır yataq otağı, bir otaq da. Ən balaca yataq otağı budur. Demək olar ki, 15-14 kvadrat civarındadır. Kombi işləfəzdir, bütün pəncərələrin altında kombi işləfəzdir. Evin hündürü 3 metrdir. Yuxarısı da çorno pollan təsirsiz olunub, istiklavatla təsirsiz olunub. Onda xatırladımsa, o otağımıza görüm. Bak belə bir gözəl bir e, şifonyer qoyulduqdan sonra taxta qoyulub və ondan sonra yəni, gəldiyimiz kimi genişliyi yetərincə var. Və burada sonuncu otağa da mən çaşıdım. Bax belə bir geniş bir taxta otağıdır. Burada da taxtı böyük bir taxta qoyulub, tumuskaq olub gördünüz, yəni genişliyi var. Pəncərəsi birbaşa öz həyətinə baxır, kombi sistem işlək vəziyyətdədir aboylarda, çox zövqlü aboylarda, hətta narışıq yulanan aboylarda, onu da xatırladımsa və sonunda mətbəxi ilə tanış edim. Panağız adına olduğu belə məni unutmayın, yeni satışa çıxılan evlərin birinci növüdə. Siz tanışırsınız, siz inşallah ev olmayan insanlara belə gözəl rəhmdət etsin. Evimizin qiyməti 90.000 manata satışa çıxıb təzili olaraq. Burda torpağın qiyməti demək olar ki, 20-25 min civarındadır, yoldan 150 metr məsafədədir. Bütün yaşayış üçün lazım olan obyektdir marketdir, klinikadır, hamısı burada mövcuddur. Bura isə evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi yetərincə genişdir. Mətbəx memli yığıldıqdan savay burada da stol-stul qablaşını narahatmıyorlar. Burada da pəncərəsi birbaşa öz həyətinə baxır. Onu da xatırladım sizə. Belə bir gözəl bir evimizin mətbəxi mövcuddur. Əlavə məlumat olsun, zəhməra bilərsiz, kanalımıza abunə olub video bəğənmə unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.